Hər vaxtınız xeyir. Dəstək olduqda hər bir problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi isə sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. İndi isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız süjetlərin anonsları ilə tanış olaq. Sumqayıtda dahi ustadın adına yaraşmayan küçə. Müharibə əlili olan Namət Məmmədovun istəyi nədir? Tac Mahal MTK-dan şikayətçi olan sakin. Aşıq Ələsgərin adını daşıyan küçənin təəssüf ki, aylardır təmirsiz olduğundan əziyyət çəkən Sumqayıt şəhər sakinləri verilişimizə şikayət məktubu ilə müraciət edib. Bu il ölkə başçısı Aşıq Ələsgərin 200 illik yubileyinin qeyd edilməsi barədə sərəncam imzalayıb. İndi deyə bilərsiniz ki, sujetə bu cümlə ilə niyə başladıq? Çünki çəkdiyimiz problemli küçə elə Ustad Ələsgərin adını daşıyır. Aşıq Ələsgər ilinin üçdə birini yerdə qoymuşuq. Amma Sumqayıt şəhərində onun adını daşıyan küçəni hələ təmir bərpa edə bilməyiblər. İnanırsınız, bəzən elə olur ki, evə gedəndən sonra saatlarına ayaqqabı yiyirik. Yəni, mümkün deyil, maşın falan. İndi bu balaca, yəni bu kışdan çıxandan sonra bunu biraz töküb bu vəziyyətə gətirmişik, beton, nə bilim, qarabildənizdən tökmüşük. Yəni, maşında getdikcə, görürsən, quyu kimi əmələ gətirir. Bax, belə də qadın, uşaq, məktəbə gedən, məktəbdən gələn, nə bilim, işləyən ailəmiz, uşağımız, ailədir də çox çətini çəkdilər. Bu illər Aşıq Ələsgərin də yubulu idi, özü də bu iki Aşıq Ələsgər adınadır, bildiyiniz kimi. Yəni, biz istəyərdik ki, olmasa, biz, bax, bu az da olsa, nə bilim, bu bizə bir köməkli çataydı. Aşıq Ələsgər küçəsində olan bu acınacaqlı vəziyyət artıq illərdir ki, sakinlərin problem mənbəyinə çevrilib. Bu küçənin bu başından o başına 1 kilometr belə yol yoxdur və ən maraqlısı da odur ki, ətraf küçələr, yəni Çıraqqala küçəsi asfalt beton örtüyünə döşənsə də, yalnız bu küçə kələkötür, keçilməz vəziyyətdədir. Necə deyərlər, köhnə haman, köhnə tas. Belə götürək də, 21-ci əsrdir. Bütün dağ kəndlərində, yəni Xınalığa belə götürək, Sarıbaşa hətta çox gözəl bir yollar çəkildiyi halda Sumqayıt şəhərinin mərkəzində bu vəziyyətdəyik. Yəni bu yağış, bir azca yağış, palçıq olan vaxtı, ümumiyyətlə burada uşaqlar məktəbə gedib gəlməyə əziyyət çəkirlər, həqiqətən. Yəni bugün indi hava yaxşıdır, belə tutaq ki, düz sentyabr ayından mart ayına kimi bir 6 ay müddətində burada ancaq bütün gölməsə səviyyəli bir şeylər olub. Küçələrimiz bərbat haldadır, göz qabandadır. İzdən ağır 20 metr ağır küçə asfalt olunur. Bizim küçələrə niyə baxılmır? Uşaqlarımızı çıxarda bilmirik, nəvələrimiz hərə bilmirik. Hərəsindən bir VSB-də almışıq. Məcburuq ki, uşaqlarımızı aparaq başqa küçədə hərəyək. Xanım da, yoldaşım da keçən səfər yağış yağında su yığılıb, ayağı sürçüb yıxılıb, əli əlində var. Gedib tək edə bilərsən. Xoş deyim, gedib çək edə bilərsin, evimi atıb buradan. Həmin ərazidə. Həmin ərazidə, gedib yoldaşım dedi. Ərazidə yaşayanlar vəziyyətin qış aylarında daha dözülməz olduğunu deyirlər. Elə müsahibim Nazilə Musayeva da bir həftə bundan öncə yağışlı havada məhəllədən əvəsi ilə gəzərkən bədbəxt hadisə ilə qarşılaşdığını deyir. Mən də bax şu anda alınca qaçmışam, yıxılmışam. Yıxılmışam, qolum qırılıb da, görürsün, iki pisdədir, qolumda beləsin, iki pisdədir. Yolun əyriliyinə, uşağın dalınca hərəkət edirsən, ayağın yıxılır, yol çala, getmək gəlmək olmur. Yağışlı hava idi, uşağın dalınca çıxmışam, ayağım sürçüb yıxılmışam da. İndi qolunuz ağza girmişdən? Hə, qolumuz ona görə kipistədir, elə deyir, namussuz, belə açıb baxaram, biləsiniz, qolunuz kipistədir, əməlləcə kipistədir. Biləkdən qolun buradan sınırlar. Biz də Aşıq Ələsgər küçəsinin yol probleminin həll ediləcəyi zamanı öyrənmək üçün məsul qurum Sumqayıt Şəhər İcra Hakimiyyəti ilə əlaqə saxladıq. Sumqayıt Şəhər İcra Hakimiyyətinin mətbuat katibi Eyvaz Qocayev sözügedən küçənin sonrakı vəziyyəti ilə bağlı bildirdi ki, son illər Sumqayıt şəhərində yol nəqliyyat infrastrukturunun yenilənməsi istiqamətində mühüm layihələr həyata keçirilir. Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən hazırlanmış xüsusi proqram çərçivəsində prospekt və küçələr, eləcə də təmirə ehtiyacı olan mikrorayon və məhəllə daxili yollar mərhələli şəkildə təmir olunur. Asfaltlanma işləri yeni salınmış yaşayış məskənlərində də həyata keçirilir. Belə ki, qeyd olunan ərazidə təmirə ehtiyacı olan artıq bir neçə küçəyə asfalt örtüyü döşənib, sözügedən küçədə də layihələndirmə işləri aparılıb və mərhələli şəkildə bu küçələrdə də asfaltlanma işləri reallaşdırılacaq. Ümid edirik ki, Aşıq Ələsgərin 200 illik yubileyi bitmədən adını daşıyan küçə də abad vəziyyətə gətirirlər. Məncə bu yubiley üçün ən yaxşı hədiyyə Aşıq Ələsgər küçəsinin sakinlərini sevindirmək olardı. Sakinlərə vəd verildi, indi isə qalır onu həyata keçirmək.
Qarabağ müharibəsi əlili Namət Məmmədov 2019-cu ildən maşın növbəsinə dayansa da aidiyyəti qurumdan imtina cavabını alıb. Verilişimizə müraciət edən vətəndaş bizdən imtina səbəbinin araşdırılmasını xahiş edib. Namət bəyin müraciəti əsasında əlillərə dövlət büdcəsi hesabına minik avtomobili almaq üçün tibbi göstərişin hansı hallarda verildiyini müəyyən etdik. 55 yaşlı Yevlax rayon sakini Namət Məmmədov ikinci qrup əlillidir. O, Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlillik dərəcəsi alıb. Verilişimizə müraciət edən vətəndaşımız 2019-cu ildə avtomobil növbəsinə durmaq üçün Yevlax şəhər mərkəzi xəstəxanasında komissiyadan keçib. Elə həmin ildə də əlillərin reabilitasiya mərkəzinin sənədlərini təqdim edib, amma imtina cavabını alıb. Deyirlər ki, 143-cü qərara əsasən siz avtomobil növbəsinə düşmürsünüz. 143-cü qərarda nə deyilir? Deyirəm, ver də o qərarı, mən də oxuyum, görüm, orada nə deyirlər. Deyirlər ki, o qərarı verməyə bizim ixtiyarımız yoxdur. İndi mən istəyirəm ki, aydınlıq gətsinlər, görək, hansı səbəbdən düşmür. Onların dediyinə görə, ürəkdə problem olanın, başda problem olanlara, yəni maşın idarə eləmək olmaz da. Fakt. Ancaq mən tanıyıram, görkəcə də bilərəm, iki gözdən əlil, yəni birinci qrup, maşın veriblər ona, ondan sonra başında problemi olana veriblər maşın, o da idarə edir. Yəni bu, bunun haqqıdır, verəcək maşını ona, istəyər kimsə idarə eləyib onu gəzdirməlidir. Yəni prezidentin qərarı ilə o onun haqqıdır o maşın. Yəni, buna düşmür problemi olmamalıdır əslində. İndi mənə niyə vermirlər, düşmür deyirlər, mən onu bilə bilmirəm. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin mətbuat katibi Gülnar Əzizova aydınlıq gətirdim. Məmmədov Nemət İnayətoğlunun dövlət tərəfindən pulsuz avtomobil təminatı üçün müraciətinə əlilliyin və sağlamlıq imkanları məhdudluğun müəyyən olması meyarlarına dair əsasnaməyə uyğun olaraq imtina cavabı verilib. Belə ki, Nazirlər Kabinetinin 413 nömrəli qərarında avtomobil təminatı üçün göstəriş olan 29 xəstəlik və yaxud da diaqnoz siyasi təqdim edilir və qeyd edilən vətəndaşın diaqnozu da həmin avtomobil təminatı üçün əks göstəriş olan diaqnoz olduğu üçün, yəni həmin o 29 xəstəlik siyasına uyğun gəlmədiyi üçün imtina cavabı verilib. Vətəndaşın diaqnozu avtomobil təminatına əks göstəriş olan diaqnoz olduğu üçün onun müraciəti təmin edilməyib. Qeyd edək ki, əlillərə dövlət büdcəsi hesabına minik avtomobili almaq üçün tibbi göstərişin hansı hallarda verilməsi ilə bağlı ətraflı məlumatı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmi səhifəsində əldə etmək mümkündür. Qarabağ büromuzun əməkdaşı Novruz Vəliyev 30 ildiki uşaq bağçasında müvəqqəti məskunlaşan Ağdam rayon sakinləri ilə görüşərək onları narahat edən problemə aydınlıq gətirib. Ağdam rayonu Alıbəli uşaq bağçasında 1992-ci ildə müvəqqəti məskunlaşan Ağdam rayon sakinləri bildirirlər ki, artıq 30 ildir bu uşaq bağçasında yaşayırlar. İkinci Qarabağ müharibəsi zamanı binanın yaxınlığına düşən top mərmisi yaşadıqları yeri qəzalı vəziyyətə salıb və bu da onların həyatı üçün təhlükə yaradır. Alıbəli, Ağdam rayonu Alıbəli kənd uşaq bağçasında müvəqqəti məskunlaşmışıq. 30 ildir burada yaşayırıq. Bina köhnə bina olduğundan əvvəllər də köhnə idi, lakin vətən müharibəsində bir top mərmisi gəlib düşdü. Həqiqətən də olduqca yararsız vəziyyətə saldı, olduqca. 1992-ci ildə gəlmişəm, binamız çox bu müharibədən bəri qəzalı vəziyyətdədir. Pəncərəmiz yox, patologumuz yox, onun divarımız çat veribdir, biz arada qalmalıyıq. Onun üçün də uşaq nə dərs öyrənsin, nə eləsin? Heç bir vəziyyətimiz pisdir. Elə o vaxtdan bu binalar qəzalı vəziyyətdə idi. İndi də gəldi bu müharibə həşəratında top mərmisi düşdü. İndi də lap qəzalı vəziyyətdədir. Yağış yağın demizə yağır. Məsələ ilə bağlı zərər çəkənlər dəfələrlə müvafiq qurumlara müraciət etsələr də onları narahat edən problemlə maraqlanan olmayıb. Onda qeyd edək ki, hazırda uşaq bağçası mövcud şəraitə görə işləmir. Bunu bağçanın müdiri Elzə Hüseynova bildirdi. Bağçaya düşən qrantlar nəticəsində pəncərələr hamısı qırılıb, patoloq uçub, şifir dağılıb. Biz burada qəzalı vəziyyətdədir. Oturarıq, içilər otururam, uşaq yığa bilmirik. Bağçanın fəaliyyəti ilə əlaqədar Ağdam rayon icra hakimiyyətinin nümayəndəsi belə aydınlıq gətirdi.
Məlumat üçün onu bildirirəm ki, Alıbəyli kənd uşaq bağçası 1978-ci ildən fəaliyyət göstərir. Həmin bağça iki qruplu'dur, 40 nəfər uşaq yerlikdir. Bağça 1-ci Qarabağ müharibəsi zamanı bağçanın müəyyən sinif otaqlarında belə deyək də məcburi köçkün ailələr yerləşdirilmişdir. Bu səbəbdən də bağçanın maddi texniki bazasının zəif olması nəzərə alınaraq, otaqların tutulması nəzərə alınaraq, ora ərzaq təminatı müvəqqət olaraq dayandırılmışdır. İkinci Qarabağ müharibəsi, yəni 44 günlük vətən müharibəsi zamanı bağçanın binası belə deyək də qəzalı vəziyyətə düşmüşdür və komissiya tərəfindən həmin bağçaya baxış keçirilmişdir və gələcəkdə həmin bağçanın bərpa olunması, təmir olunması nəzərdə tutulur. Bizə isə tezliklə sakinlərin öz doğma yurdlarına dönməsini, bağçanın isə aidiyyəti üzrə fəaliyyət göstərməyini arzu etmək qalır. Mənzil təsərrüfat kooperativlərinin saxtakarlıqları və vətəndaşları aldatmaqları ilə bağlı faktlar çoxdur. Bununla bağlı bizə də kifayət qədər müraciətlər daxil olur, xüsusən də yeni tikilən binalardan. Elə verilişimizə şikayət məktubu ilə müraciət edən Qərənfil Mansurova da Tac Mahal MTK tərəfindən haqsızlıqla üzləşdiyini iddia edir. Şikayətçimiz Qərənfil Mansurova 15 ildir sakini olduğu binanı ərsəyə gətirən mənzil tikinti kooperativindən şikayətçidir. Tac Mahal adlanan şirkət sakinə əsrarəngiz malikanə bəxş etməsə də əsl Hind filmi kimi macera yaşadır. Qərənfil xanımla söhbətimiz binanın qarajlar yerləşən zirzəmisində baş tutdu. Çünki xanımın şikayəti elə qarajla bağlıdır. Tac Mahal MTK tərəfindən 2004-cü ildə əsası qoyulub bu binanın, 2006-cı ildə almışam və binanın ilk sakinlərindən biriyəm. Bəlkə də birincisiyəm, bilmirəm, amma biriyəm, bilirəm ki, biriyəm. 2009-cu ildən də avtomobilim var və həmin vaxtdan da elə avtomobilimi burada saxlayırdım. Mən burada avtomobilimi saxlayan zamanlarda bura zibilli, tikinti materiallarının tullantıları, belə bir ambar kimi istifadə olunurdu və binaya keçid. O, sizə göstərdiyim o yerdən tam bizim o başdakı bloka giriş vardı. Yəni, bura maşınlar üçün dayanacaq kimi istifadə olunmurdu. O vaxtda MTK-nın sədri ilə bir söhbət apardım. Onda maşınlar binanın girişdə həyətində saxlanırdı. Dedim, mən də orada bir yer göstərim, mən də maşınımı saxlayım. Dedi ki, yox, orada yer yoxdur. Bura gələcəyinə maşın saxlamaq üçün şərait olacaq burada. İndi sən hələlik saxla. Onda mən burada maşınımı tək saxlayırdım. Hətta hamıda tanış biliş qonşular deyirdilər ki, təhlükəlidir orada maşın saxlamaq, maşın yox, bir şey yoxsa başqa bir yanında, sən necə orada saxlayırsan, amma neçə illər elə oldu. Ötən ilin oktyabr ayından indiyə qədər avtomobilini saxladığı qarajın başqasına aid olduğunu öyrənən Qərənfil xanım yalnız o vaxt bilib ki, həmin ərazi başqa bir şəxsə satılıb. Mən 2009-cu ildən orada maşın saxlayıram, əgər ola satılıbdırsa da, satılmalıydısa da birinci mənə təklif olunmalıydı. MTK sahibini də gördüm burada, yaxınlaşdım, o dedi, yox, elə bir şey ola bilməz, oranı biz o vaxtdan sənə vermişik, sənin olmalıdır. Bir həftədən sonra məlum oldu ki, yox, çıxarışla kiməsə veriblər və o verdikləri adam da Sumqayıtda yaşayır. Bu yaxınlarda da bir başqa adam gəldi, dedilər ki, Zaqatala rayonunda yaşayır. Özü dedi ki, yoldaşımla görüşüb, özü deyib ki, mən rayonda yaşayıram, amma 2006-cı ildə burada mənzilim olub, satmışam. Hə, mənzili satmışam və həmin vaxtdan da güya ki, qaraj da alıbmış, qarajı da varmış. Qərənfil xanım iddia edir ki, zirzəmidəki qaraj yerləri hesabına açılmış avtoservisin fəaliyyəti də qanunsuz və təhlükəlidir. Bundan üst qatda orada maşınlar üçün dayanacaq kimi nəzərdə tutulmuşdu. Oradan 15-20 maşını bu yaxınlarda çıxardıblar və oranı avtomobillər üçün proflaktoriya kimi icariyə verilib başqa-başqa şirkətlərə. Bir neçə gün bundan əvvəl yanğın da baş vermişdi orada. Amma hər halda yəqin ki, Fövqəladə Hallar Nazirliyindən gizlədilib bu detal ki, çünki hər halda deyəcəkdilər ki, bura avtomobil proflaktoriyası üçün nəzərdə tutulmuş bir yer deyil. Qərənfil xanım başqa problemini dilə gətirdi. Məlum oldu ki, sakin hələ də MTK-dan rəsmi çıxarışı ala bilməyib. Nəhayət, ötən ilin mayından artıq o mülkiyyət hüququmuzu təsdiqləyən sənədlər verilməyə başladı. Mən hələ də öz mənzilimə həmin sənədi ala bilməmişim. Çünki orada elə tələblər qoyub ki, orada bir hüquqşünas var, Bəhlul İskəndərov adında. Elə tələblər qoyubdu ki, bina alındığı gündən kommunal xərclər ödəməlisiniz, nə bilim, filan, fəsməkan, çox-çox tələbləri var idi. Başqa sakinlərdən, qonşulardan eşitdiyimə görə daha mən heç yaxınlaşmadım ona. Dedim, qeydiyyat ünvanı, qeydiyyatda yaşadığım
yerə qeydiyyata məhkəmə yolu ilə düşmüşəm. Mülkiyyət hüququmu da məhkəmə yolu ilə alacağam. Heç bu MTK-ya müraciət eləməyəcəm. Çünki mən bilirəm ki, onların orada tələbləri nədən ibarətdir. Hazırda sakin problemlərini deməyə və həll etməyə uyğun şəxs tapa bilmədiyini iddia edir. Çünki MTK sədri olan Vilayət Talıblı artıq vəzifəsindən gedib. Bu yaxınlarda da MTK-nın sahibini biz axtaranda dedilər ki, o MTK sahibi deyil artıq. Burada çöldə maşınların buraxılışında o şlaqbam qoyublar. Orada bir gözətçi var idi, Ağabəy adında. Deyilər, indi MTK-nın sahibi odur. Biz də təəccübləndik, amma nə cür baş verib o bilmirik. Onun özündən də soruşduq MTK-nın sahibindən ki, belə-belə də həmin o yeni təsdiq olunan MTK sədrindən. Deyir, hə, mənəm. Deyirəm ki, bəs mənim burada qarajımda belə problem baş verib, yuxarıda insanlar, mən bilmirəm, əvvəlkilər, deyirəm, bəs sən hansı vəzifələr icra edirsən burada, səlahiyyətlərin nədən ibarətdir, bilmirəm, mənim heç bir səlahiyyətim yoxdur burada. Ərazidə fəaliyyət göstərən yeni MTK sədri suallarımızı cavablandırmaqdan boyun qaçıraraq, bizə keçmiş rəhbərliyə və ya şirkətin hüquqşünasına müraciət etməyi məsləhət gördü. Adı çəkilən Vilayət Talıblıya etdiyimiz telefon zəngi olduqca maraqlı alındı. Belə ki, söhbət zamanı əvvəlcə özünü Vilayət müəllimin sürücüsü kimi təqdim edən şəxsin elə keçmiş MTK sədri olduğu üzə çıxdı. Vilayət müəllim də bizi məhz hüquqşünas Bəhlul İskəndərova yönəltdi. Bəhlul müəllim bütün iddialara əlindəki sənədlərlə bir-bir cavab verdi. O, əvvəlcə Qərənfil xanımın çıxarışla bağlı yaşadığı problemə aydınlıq gətirdi. Mənzil tikinti kooperativi 2006-cı ildən fəaliyyət göstərir və Qərənfil xanımla müqavilə bağlayıb. Dəyərin tam ödədikdən sonra pay üzrünə qəbul olunub. Ən əvvəl o könüllüdür, mənzil tikinti kooperativi məcburi qaydada heç bir payçıya çıxarış mənzilin çıxarışını verə bilməz. 95% mənzil tikinti kooperativinin payçıları artıq onlara məxsus olan mənzillərə dair çıxarış alıblar. O könüllüdür. Biz onu könüllü həyata keçirdə bilmərik. Məcburi həyata keçirdənmərik. Payçıların könüllü istəyini nəzərə alıb, mənzil tikinti kooperativindən onlara bəzi sənədlər, hüquqi sənədlər təqdim olunandan sonra fərdi qaydada hər kəs ona məxsus olan mənzilə dair çıxarış ala bilir. Qərənfil xanım bugün faktiki olaraq sizin iştirakınızla müraciət eləsin. 10 gün müddətində Qərənfil xanıma bütün hüquq normaları ilə tələb olunan sənədlərin hamısı təqdim olunacaq çıxarış almaq üçün. Qaraj məsələsinə gəlincə, Bəhlul müəllim Qərənfil xanımı başqasının yerini zəbt etməyi də günahlandırdı. Bəli, mənzil Qərənfil xanımın öhdəsindədir. Ondan istifadə eləyir, istifadə hüquqları da yaranıb, pay haqqını tam ödədikdən sonra. Amma Qərənfil xanımın zəbt elədiyi yeraltı qarajlar artıq 2004-cü ildən dəyərin tam ödəyib, 2004-cü ildən başqa bir vətəndaşındır, başqa bir payçınındır. Həmin yeraltı qarajlar, məlumuz olsun ki, yeraltı qarajlar da mənzil tikinti kooperativinin əmlakıdır. Mənzil tikinti kooperativi onun qarajları təbii ki, satır. Hazırda həmin qaraj sahəsinin zəncirlənməsinə gəlincə, Bəhlul müəllim bu problemin aradan qaldırıldığını bildirdi. O zəncirləməni məcburiyyət qarşısında qalıb eləyib. Bizim onunla xəbərimiz var. Biz artıq ona xəbərdarlıq göndərmişik. Siz onu oradan hökmən qaydada çıxartmalısınız. Və bugün də o zəncir oradan çıxarılıb. O ki qaldı binada fəaliyyət göstərən avtoservisə, hüquqşünas iddia edir ki, həmin şəxsin sənədləri qaydasındadır və bütün əlaqədar dövlət qurumlarından icazəsi var. Həmin sözü gedən maşın təmir olunan yer, qarajdır, boksdur, bilmirəm adı nədir onun, onun da o vətəndaşlara satılıb. Vətəndaşlar, mənzil tikinti kooperativi həmin obyektdə çıxarışı vermir. Onu çıxarışı verən dövlətin adından danışır. Çıxarışı var. Şəxsin özünkidir bu, əmlakıdır.
Əmlakın üzərində sərancam vermək yalnız və yalnız onun sahibinə məxsusdur. Bəhlul müəllim binada hələ də satılmamış qarajların olduğunu və Qərənfil xanım həmin məbləği ödəyəcəyi təqdirdə satıla biləcəyini qeyd etdi. O ki, qaldı hazırda şikayətçinin maşını harda saxlaya biləcəyinə, bununla bağlı da hüquqşünasının təklifi var. Başqa variant dayanacaq var. Yaşayış binasının önündə yerində baxış keçirsiniz, görəcəksiniz, boş sahə var. Tamamilə təmənnasızdır, binaya məxsusdur, yaşayış kompleksinə məxsusdur. Yer altı qarajdan söhbət gedirsə, o pula satılır. Onun da dövlətə vergisi ödənilib. O, öz başınalıq deyil ki. Sonda Bəhlul İskəndərov açıq qalan bütün suallara məhkəmədə cavab verməyə hazır olduğunu bildirdi. Əlbəttə, Qərənfil xanım pozulmuş hesab etdiyi hüquqlarının bərpası üçün məhkəməyə müraciət edərsə. Odur ki, dəyərli tamaşaçılarımız, siz də hüquqlarınızı bilin ki, haqlarınızı müdafiə edəsiniz. Bugünlük sizinlə bölüşmək istədiyimiz bu qədər. Sabahədək sağ olun, salamat qalın.